Salam değerli izleyicilerim, hoş gördük sizleri. Bugün YouTube kanalımızda növbəti bir videonu sizinle paylaşırıq ve videomuza keçməmişdən öncə sizin her birinizden kanala abunə olmağı xahiş edərdim. Çünkü bu kimi videolar androloji, sonsuzluq, cinsi zayıflık kimi belə problemli olan pasiyentlerin her biri buradan özlerine ait suallara aydınlık getirə bilərlər. Bugün arterial yetməzlik, hansı ki bu damar mənşəli cinsi zayıflığı haqqında bizim bir çox videolarımız var. Ama bugünkü gün müalicəmizdə olan yeniliklerden ve hansı ki bu arterial yetməzlik olan pasiyentler, diagnozu olan pasiyentlerin sayı günü gündən artır ve biz bugün cavan yaşlarda, əfsus olsun ki cavan uşaqlarımızda internet üzerinden bizim Instagram sayfamızdan bəs qədər pasiyentleri paylaşırıq. Burada əlamətlər, cinsiyyət orqanı sərtləşmir. Əgər 3 ay müddətində bu artıq daimi hal alırsa, hər bir pasiyentə penil Doppler müayinəsi məsləhət görürük. Penil Doppler vasitəsilə həmin bu cinsiyyət orqanındakı kavernoz cisimlərə dolan damarlar, arteriyalarda həmin o damar keçiriciliyinə baxa bilirik və orada stenozlar, damarların daralması və ya keçiriciliyinin tam pozulması və yaxud natamam bir tərəf arteriyada keçiricilik var, ikinci tərəfdə yoxdur. Və bunların müalicəsi əgər biz bir mənalı şəkildə penil implantlar məsləhət görürdüksə, ailə illər öncə bizim çıxışlarımızda da var, amma indini həmin pasiyentlərdir ki, bunlar dərman preparatları ilə də öz sərtliklərini bərpa edə bilmirlər. Yəni həmin də pasiyentlər bizə o vaxt müraciət edirlər ki, bunlar artıq apteklərdən və yaxud hər hansı bir sosial mediyadan, internetdən, TikTokdan və yaxud hər hansı bir dərman preparatlarını istifadə edirlər. Əgər burada fayda görmədikdə bizim videolara və mənim kimi digər həmkarlara qulaq asıb həkimlərə müraciət edirlər və yaxud bu işlə professional məşğul olmayan həkimlərə müraciət edirlər və sonda bizə gəlirlər ki, doktor, mən nə qədər müalicə alıram, məndə penis tam sərtləşmir və sərtləşməməsinə də səbəb məhz arterial yetməzlikdir ki, hansı ki cinsiyyət orqanına yetərli qədər arteriyalara qan dolmur. Və çıxış yolu kimi burada biz söyləmişik, bizim böyük bir fizioterapiya mərkəzimiz var, burada zərbə dalğa, elektrostimulyasiya, sulu vakumlu pompa və digər proseduralar var ki, pasiyentlərimiz buradan yararlanırlar. Digər elə pasiyentlər, ikinci bir mənəcü son vaxtlar uretral gellər, hansı ki həmin bu arterial yetməzliyin müalicəsində yerli şəkildə buradadır, hansı ki penisin baş hissəsindən uretraya həmin bu gellərdən istifadə edirik. Ağrısız, heç bir problem olmadan, yanığı, göynəmi olmadan yerli bir ağrı təsir göstərə bilər və bu gellərdən istifadə etməklə pasiyentlər öz normal sərtliyini ala bilirlər. Və bu işin ikinci tərəfi. Digər tərəfdən intrakavernoz inyeksiyalar var ki, hansı ki penisə hər iki tərəfdən həmin bu əzbərlədiyiniz insulin şprisi dediyimiz 1 gramlıq şprislərlə cinsiyyət orqanının hər iki kavernasına müəyyən dərman preparatları vurmaqla həmin sərtliyi də almaq olurmu? Bu müvəqqətidirmi? Elə hallar olur ki, pasiyentlər ömrü boyu həmin ya gel formasında, ya intrakavernoz inyeksiya formasında həyatlarını davam etdirəcəklər. Yəni bunun digər çıxış yolu olmur. Və yaxud ikinci, həmin bu implantlardan istifadə etməklə cinsiyyət orqanına həmin implantlar qoyulur. Və bunlar olmasın deyə mütləq şəkildə pasiyentlərə məsləhətim odur ki, əgər 3 ay müddətində daimi sərtlik problemi yaşayırsınızsa, mütləq şəkildə bizə müraciət edin və penil Doppler müayinəsi olunun ki, ilkin vaxtlarda əgər bundan bu diaqnozu biz təsdiqləyəcəksə, tam damarlar sıradan çıxmamış və proses uzanmamış bu məsələyə biz bir nöqtə qoyaq və müalicənizi başlayaq ki, siz bu məsələ ciddiləşməmiş, yəni penil implantlar qoyulmasın. Mövzumuz bu qədər, yəni arterial yetməməzlikdə müalicə sxemi, fizioterapiya, ikinci məsələ intrakavernoz inyeksiyalar kənardan cinsiyyət orqanına vurmaqla və uretral gellər, hansı ki daha intrakavernoz inyeksiyalara baxanda daha belə deyək, ağrısız, daha bir problemsizdir. Amma hər bir halda bunların hər üç müalicə sxemi bizdə var və bu müalicə sxemlərindən istifadə etməklə siz cinsiyyət fəaliyyətinizi bərpa edə bilərsiniz. Bu kimi videoları izləmək istəyirsinizsə, kanala abunə olun və videolarımızı bəyənin ki, daha çox insanlarımız bundan faydalansın.